Söz demək Saxla istəyirəm. Səsi. Saxla. Atmacalı sözlər atma, Ləman. Buyur, yaxşı, göt cavab ver. Buyur. Yaxşı deyirsən, bir nəfər, üç nəfəri saxlayıb. Keçən oyunda da bilinirdi də maşın kimi. Onda niyə belə agresiv deyildi Nazir? Elə onda da belə idi. Heç də belə deyildim. Tamam, jetonlar çox gəlirdi deyə, kefin də yaxşı idi. Prost, indi üç o qədər zəif iştirakçı qalmayıb deyə başa düşürəm, gərginləşmisən. O deyil, ola bilər. Amma belə şey, ədalətli oyuna qalanda, keçən oyununda heç elə ədalətli deyildi. Paranı qutardın? Qutardım, bəli, danışdım. Onda mikrofon qoy, yerə səsi bağla. İndi mən sənə deyim də, niyə agresivəm? Mən bu cür xərc qoymuşam, nəman, mən bu cür şov yaratmışam ki, sən gəlib burada butulkan atasan onun başına, söz söhbət eləyəsən, şüşəmi vırıb qırasan, ona buna xoruzluq eləyəsən, ona görə mən də sənə agresivləşmişəm. Başa düşdün indi, gözdə mən danışım, sonra danışarsan. Sənin bəhanələrin jetondursa dərdi, kifayət qədər jeton var, yığılıb. Mən sıralamanda bağlamışam. Finala da gücümü saxlamışdım ki, qazancımız da final olsun. O da ki, sənin bir nəfərin finalıdır. Oturub sənə baxırıq. 4 saatda burada qalacaq. Bu bir. İkincisi, sən bu layihədə mənim, bütün ətrafım, bütün hər kəs mənə səndən şikayət edir. Səndən, Fərid Qayadan. Mən dedim, şov yarad, özün ol. Mən demədim ki, onun maşını bunun başına butulka vur. Suat. Xoşun gəlmi çağırmaq, mən nə bilmişsən gəlib burada özü başqa cür göstərəsən. Bu bir, ikincisi, sujetin təqdim eləyəcəm indi sənin ekrana. Ondan sonra deyəcəm ki, Ləman, dünən sənin oyunu qutarıb Xaqocanın burada uduzmağında mən oyunu saxlamışam, tezləşdirmişəm. Çünki sənin Xaqocana hər hansı bir sözün, Xaqocanın sənə hər hansı bir sözü, sən istəyirdin ki, dava düşsün, zibilə düşsün Azər. Mən də ona görə tez oyunu qutardım. Cəmaat da şirin yüklüyüb ata bilmədi. Oyunun da qalibi sən oldun. İki TikTokdan bəlli bu məsələ idi. Dün qoy deyim də, bayaqdan deyirsən də sən. Buyur, açın cavabı versin. Aç səsini. Buyur. Sən nə bilirsən ki, burada Xaqoya şir gələcəkdi, ardıca mənə heç nə gəlməyəcəkdi. Xaqo atmadı, o tərəfdən də heç kəs jetonun boş-boşuna xaç. Xaqo durub deyib ki, 5 dənə at, sonra deyib, ay, yox, birdən uduzaram, atma. Xala-xala oynayıb, sən indi jetonun gəlməyib, deyə, agresiya niyə mənədir ki? Mən başa düşmədim, mən sənə dedim, oyunu saxla, Xaqonu, Xaqo tez geçsin. Sən saxladın, layihən başlayı sənsən, mən deyiləm ki. Hirsivi məndən niyə çıxırsan ki, belə agresiv danışırsan? Sən təksən burada, Ləman. Xeyr, sadəcə sən açılandan məndən danışırsan. Mən səndən danışdım. Birincisi bu, bir dəqiqə.